Sadəcə qulağıva püskürtməyin kifayət. Qulağıvı tərtəmiz təmizləsin. Ay kişi, qulağında olan kir, probka, çirk, pas, ağrı hamısını tərtəmiz təmizləyəcək. Əgər qulağında tıxanma hiss edirsənsə, bu video sənin üçündür. Ekrandakı ürəyi qızart, yaxınlaş aptekə, Oto Perfect Aqua Clean qulaq spreyi əldə elə. Bu qulaq spreyin həftədə 2 dəfə sadəcə qulağıva püskürtməyin kifayətdir ki, tərkibindəki maddənin köməyi ilə qulağın daxilində olan probkanı yumşaltsın, çirki, pası, kiri tamamilə tərtəmiz təmizləsin. Bax, artıq qulağımda təmizləməni hiss eləyirəm. Bir neçə istifadə tamamilə kifayət edir ki, qulağında çirklə, probka ilə bağlı nə qədər problem var, hamısını tamamilə aradan qaldırsın. Probka səbəbilə qulaqda olan zəif eşitməni, cingiltini də aradan qaldırsın. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş edin, sifariş edib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün bizi mütləq takip alın. Bu spreyin iki növü var. Clean olan probka üçündür, asid olan isə qulaq göbələyi üçündür.